İnternet aludəsi olan uşaqlarda psixoz riski artır, paranoya ehtimalı yaranır. Smartfonlara aludə olan uşaqlarda nəyə görə psixoz riski yüksəkdir? Araşdırmaya görə smartfon və video oyunlarına aludə olan uşaqların daha sonra həyatlarında psixotik epizodlarla qarşılaşma ehtimalı yüksək olur. Alimlər müəyyən edib ki, yeniyetməlik dövründə smartfonlara və sosial mediaya aludə olan insanlarda 23 yaşına çatdıqda paranoya, aldanma, hallüsinasiya və qəribə fikirlər yaranır. Tədqiqatçıların fikrincə, bu pozuntuları yaradan əsas amil texnologiya deyil. Uşağın texnoloji cihazlara aludə olması artıq onun ruhi xəstəliklərə meyilli olmasıdır. JAMA Psixiatriya jurnalında dərc edilən araşdırmaya əsasən, sosial mediyadan daimi istifadə, psixi sağlamlıq problemləri, təklik, zorakılıq və valideyn uşaq problemləri kimi yüksək riskli faktorlar yaradır. Tədqiqatçılar həmçinin xəbərdarlıq edir ki, yeniyetmələri birdən-birə texnoloji cihazlardan ayırmaq olmaz. Çünki bu, heç bir nəticə verməyəcək və uşaqlara daha zərərli təsir göstərəcək. Ona görə də azyaşlıların internet aludəliyini tədricən azaltmaq lazımdır və eyni zamanda həmin saatlarda fərqli və maraqlı işlərlə məşğul olmalarını təmin etmək gərəkdir.